إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد biz artık dediğimiz gibi bir neçə vaxtdır ki, hər fürsət tapdıqca, hər dəfə qardaşlarla görüşdükcə Şeyx İbn Hüseymin Rəhməhullahın adətlər və ibadətlərlə bağlı yazdığı kitabdan oxuyuruq və həqiqətən də insan bu kitabı oxuyanda çox təsirlənir, ibadətində diqqətli olmağa çalışır və çünki bunun əhəmiyyətini dərk eləyir. Və necə hər dərsimizdə dediyimiz kimi, indi də deyirik, alimlərin bu barədə çox gözəl sözləri var, buyururlar ki, qafil insanlar ibadətlərini adətə çevirir, aqil insanlar, müdrik insanlar isə adətlərini ibadətlərə çevirir. Bu necə olur? Yəni, insan adətdir, yəni ona nə savab var, nə günah var, yatmaq kimi, yemək kimi, misal olaraq. İnsan o niyyət edir ki, Allah üçün yatım ki, qalxım, namaz qıla bilim, Allah üçün yiyim ki, bədənim güclənsin, Allaha ibadət edeyim, dəvət edeyim və s. Və beləcə insan adətləri ibadətlərə çevirir. Çünki əsas niyyətdir, niyyətin dəyişdiyicə belə olur. Və biz dünənləri artıq dərsin sonunda başladıq. Şeyx ümumiyyətlə adətindən ki, ibadətləri misal çəkir və hər ibadətdə insan sövq eləyir ki, ibadətlərində dərk eləsin. Və dünən elm tələb eləmək barədə danışdıq. Çünki elm tələb eləmək də öz-özlüyündə həm ibadətdir, həmçinin Allahın ən sevdiyi əməllərdəndir, həmçinin bu insanlar peyğəmbərlərin varisləridir. Hələ o işin şərəfinə yetər ki, onlar peyğəmbərlərə varisliyi eləyirlər, həqiqi elm tələbələri. Və ona görə insan ən birinci niyyətini düzəltməlidir. Hər bir öyrəndiyi məsələdə, hər bir oxuduğu cümlədə, hətta hərfdə belə niyyəti xalis olmalıdır ki, ya Rəbbi, mən bu elmi öyrənirəm ki, yalnız və yalnız sənin şəriətini insanlara yaymaq üçün. O insanlar da bunu həyatlarında tətbiq eləyib, bunların dünya və axirətlərinin xoşbəxt eləsinlər. Və bunu öyrənirəm ki, ən birinci öz üzərimdən cəhaləti qaldırmaq üçün. İnsanın elm öyrənəndə ən birinci niyyəti olmalıdır ki, özündən cəhaləti qaldırmaq üçün. Əgər insan özündən cəhaləti qaldırmırsa, onun başqasına heç bir faydası ola bilməz. İkincisi, o öyrəndiyi elmdən əməl etmək. Əgər insan öyrəndiyi elmə özü əməl etməzsə, ona bənziyir ki, bir çıraq yanır, ətrafı işıqlandırır, lakin özü isə qaralır, kül olur, gedir. Allah bizi qorusun. Və ona görə bu kimi şeylərə elm tələb eləyəndə, İnsan eləmə diqqət edir. Elm tələb eləyəndə də müəyyən bir ritual ilə bir şey gözünüzə gəlməsin. Yəni, insan gedib universitetdə oxuyur, şeyxin dizinin dibində oturur. Xeyr, hər fürsətdən yararlanır elmini artırmaq üçün. Hər fürsətdən. Harada işitdi, elm məclisi var, gedir, oturur. Bu elm tələb eləməkdir. Bugünləri bizim burada oturmağımız bu məclis, inşallah ki, Allah ümid edirik ki, Allah dərgahında da belə olar. Yəni, elm tələb eləməkdir. Elm nədir ki, insan öyrənmək. Sahabələr Peyğəmbər sallallahu əleyhi və səlləmə nə edirdilər? Hər fürsət tapanda otururdular və Allah Rəsulü sallallahu əleyhi və səlləm onlara nəsihət eləyirdi. Və onlar da onu öyrənirdilər, əməl eləyirdilər və sonra onu başqalarına öyrənməyə, öyrətməyə çalışırdılar. Həmçinin elm tələb eləyən insan o xislətdə olmalıdır ki, ictimai insan olmalıdır. Cəmiyyətdə qaynayıb qatışmalıdır. İnsanlarla ünsiyyət qurmağa çalışmalıdır. Və gələn əziyyətlərə səbr etməyi bacarmalıdır. Necə ki, Musa, onun üzərinə Allahın salamı olsun, Allahın Peyğəmbəri, Allahın danışdırdığı, birbaşa danışdırdığı Kəlimullah ləqəbi verilən Musa əleyhissalam dəvətə çıxanda nə deyir? Rabbi şirahli sadri. Ey Rəbbim, köksümü genişləndir. Niyə görə köksümü genişləndir? Yəni, o köksü ki, onun içinə yığa bilim o gələn əziyyətləri, daşıya bilim. Hər şeyə reaksiya vermək, hər kəsdən düşmənçiliyə aparmaq, hər deyilənə cavab vermək bu insanı elm tələb etməkdən və o elmi yaymaqdan mən eləyəcəm. Ona görə insan nə etməlidir? Qəlbi geniş olmalıdır. Boş verməlidir elə şeylərə, əhəmiyyət verməməlidir və qəlbin və vaxtın o kimi şeylərə sərf etməməlidir ki, əsas məqsəddən məhrum olmasın. Az öncə dediyimiz kimi, insan niyyətin xalis etməlidir. Və elm tələbinin ən özəlliklərindən biri odur ki, elm tələb eləyən insan dəyişilməlidir. Elm tələb eləyən insan dəyişilir və əvvəlki halından daha bir yaxşı hala keçir və insanların gözündə
ibrətamiz bir şəxsiyyətə çevrilir. Əgər elm tələbəsi, elm tələb eləyən insan bunu niyyət etməlidir və buna əməl etməlidir və bunu həyatında hasil olmağına var gücü ilə çalışmalıdır ki, insanların gözünə ibrət olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem görür necə idi? Allah təala onu ibrət örnəyi olaraq göndərib və o insanların gözündə örnəyə çevrilmişdi. Hamı çalışırdı ki, onun kim olmağa və onun bütün hərəkətlərin, əməllərin sevirdilər. Və elm tələb edən insan da insanların gözündə onların necə deyim bir olan idealına çevrilməlidir ki, onlar da ondan onu götürsünlər. Çünki əgər elm tələb edən insan öz sülukun, əxlaqın, tərbiyəsinin, davranışının, insanlarla müamilətinin, səbirli olmağın, təmkinli olmağın dəyişə bilməsə, düzəldə bilməsə, başqaları da əsla ondan götürə bilməz. Yenə deyirəm, elm tələb edən deyəndə tək nəzərinizdə olmasın ki, gedib kimsə universitet oxuyub gətirib. Xeyr, sizin də nəyisə öyrənirsinizsə, elm tələb edirsiniz, bu yoldasınız. Və bu yolda da mütləq bu şeylərə diqqət etmək lazımdır. Və elm tələb eləmək ibadətdir. İbadətdir. Niyə görə ibadətdir? Çünki Allah təala bunu əmr edir. Fəaləm, bil, öyrən. Ənnəhu la ilahe illallah. Həqiqətən də Allahdan başqa ibadətə haqqı olan heç bir məbud yoxdur. Allah təala əmr edir. Bir şey ki Allahın əmridir, Peyğəmbər sallallahu əleyhi və səlləmin əmridir, o əlbəttə ki ibadətdir. Bir şey ki Allah təala sevir, əlbəttə ki o ibadətdir. Allah təala Peyğəmbər sallallahu əleyhi və səlləmə Qurani-Kərimdə nəyi artırmağı əmr edir? Allahım mənim ilmimi artır. Əgər Allah təala öz quluna onu artırmasın tövsiyə edirsə, demək artıq o təbii ki Allahın sevdiyi bir şeydir ki Allah təala onun peyğəmbərində çox görmək istəyir və onun artırılması üçün Allaha dua etməsin. Öylədir. Və həmçinin elm tələb edən insan elm tələb eləməklə Allahın başqa əmrlərini də yerinə yetirməyi öyrənir və bilir. Həmçinin Allahın qadağan etdiyi şeyləri bilir. İnsan şəriətdən nəsə öyrənməsə, halalla haramı hardan biləcək ki? İnsan necə bilər ki, bilər ki, filan-filan şeylər halaldır və yaxud da filan-filan şeylər haramdır. Yəni, əslində, yer üzündə nə varsa hamısı halaldır, şəriətin istisna etdiklərindən başqa. Hər şey halaldır. İnsan bilməlidir ki, şəriətimiz nəyi istisna edib. Düzdürmü? Məsələn, müəyyən heyvanlar var ki, onların azı dişləri var, şəriətimiz onları haram edib. Donuz ətidir, axar qandır, ölüdür, gəbərən heyvandır, Allahdan qeyrisi üçün kəsilənlərdir. Bunlar haramdır, düzdürmü? Biz elm öyrənməsək bunları hardan bilə bilərik ki? Bunların fikrin, mənasını biz necə öyrənə bilərik ki? Təbii ki, elm öyrənməklə. Ona görə insanın halal yaşaması üçün, insanın Allah rızasında yaşaması üçün mütləqdir ki, elm öyrənməlidir. Və elm öyrənməyən insan mümkün deyil ki, halal harama riayət edə bilsin. Çünki bilməyəcək. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, bir hədisdə, sələmin 70-dən çox növü var. Onun ən aşağısını işləyən sanki öz anası ilə zina etmiş kimidir. Hədis ümumən isnadı zəifdir, lakin bir çox yollarla gəldiyinə görə biri digərini qüvvətləndirib həsən dərəcəsinə qalxır bəzi alimlərə görə. 70-dən çox növü var sələmin. Bu günləri biz istənilən fiqh və müamələt kitablarını açıb baxsaq, orada 5-10, ondan bir neçə artıq orada biz sələmin növlərini görə bilərik, ən uzağı. Bəs 70 növ var. Hə? Biz onları necə öyrənə bilərik, necə bilə bilərik? Bəziləri ümumiyyətlə şübhəli şeylərdir, şübhəli kimi də qalıb. Bəziləri var ki, onu elm öyrəndiyicə insan bilir. Sələmin bəzi növləri var, apaçıq şəkildə açıqlanıb. Amma bu günləri ticarətlə məşğul olan müsəlmanların 95%-dən sonra üçün onlar bilməyəcəklər o sələmin növləri hansılardır. Və görürsən ki, çox əfsuslar olsun ki, düşürlər də o sələmin günahına, asiliyinə. Biz bunlar necə olacaq? Hansı ki o hədisdə gələn o sələmin ən azıdır. Hələ ona düşən o boyda günaha bərabərdirsə, gəl gör yəni ki, apaçıq şəkildə, bəlli şəkildə bəyan olmuş növləri necə? Omar ibn Xattab gedirdi bazara və insanları imtihan edirdi ticarət elmi barədə. Soruşurdu onlardan və məcbur edirdi ki, onları elm öyrənsinlər ki, halal yolla ticarət eləsinlər. Halal yolla ticarət eləsinlər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, insanların üzərində elə bir zaman gələcək ki, onlar mahiyyətinə varmayacaqlar və yaxud da bilməyəcəklər ki, onların qazandığı halaldır yoxsa haramdır. Nəydən olur? Cahillikdən, elm öyrənməməkdən. İnsan elm öyrənməkdən niyyəti bu kimi şeylər olmalıdır. Və belə olduqda həmin aldığı elmə görə böyük bir savab, əcr mükafat qazanır və Allah dərgahına inşallah qiyamət günü qarşısına dağlar boyda savablar çıxacaq. Həmçinin elm tələb edən insan niyyəti xalis olsun ki,
dünya müqabilində elmi öyrənib öyrənməsin. Bu arada çox şiddətli bir hədis var. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Men taallama ilmen mimma yabtagi bihi vejha Allah azza ve celle la yetaallamuhu illa li yusiba bihi aradan min ed-dunya." Men taallama ilmen mimma yabtagi bihi vejha Allah azza ve celle la yetaallamuhu illa li yusiba bihi aradan min ed-dunya. İlim yalnız Allah'ın rızası talep olunmak için öğrenilmelidir. Kim ilmi her hansı bir dünya malına nail olmak için öğrenirse lem yecid urfel cenneti yevmel kıyam. O kez kıyamet günü cennetin kokusunu belə duymayacak. Kim ilmi dünya malına nail olmak için öğrenirse. Allah korusun. Lakin insan onda olan ilimle dünyasını da kazanarsa ona bir günah var. Xeyr, misalsın, deyək ki, insan gedib şəriət universitetini oxuyub, Allah üçün, məqsədi Allah üçün, özündəki cəhaləti qaldırmaq üçün, əməl eləmək üçün, insanlara öyrətmək üçün. Və sonra həmin o diplomla işə girir, gedir orta məktəbdə müəllim işləyir, və yaxud da meçiddə imam işləyir, və yaxud da məhkəmədə hər hansı bir vəzifə ilə, görəvlə görəvləndirilir ki, o şəriəti tətbiq eləsin. Ona görə insana heç bir günah yoxdur. Halal ruzisini qazanır. Amma yetər ki, niyyəti Allah üçün olsun. Dünya malı için olmasın. Elm tələb eləmir niyyət. Az önce dediğim şeyleri özünde cəm eləyib o elmin ardınca getmək lazımdır. Yox, eğer kim ki dünya məqsədilə elmi öyrənirsə Allah da olsun. Sonra Şeyh İbn Hüseymin burada çox ürək açmayan bir neçə reallıqları zikir eləyir ki, bəzi şəriət tələbələri var ki, universitetlərdə o imtihanlardan keçə bilmirlər, o müdafiələri yaza bilmirlər, istər magistratura, istər doktoranturaya. Neynirlər? Adam icarə eləyirlər. Adam icarə eləyirlər ki, o adam onlar üçün həmin o risalələri yazsın. Yazsın və sonra da öz adından onu çıxardırsan ki, bu adam magistrdir və yaxud da doktordur və beləcə də ondan sonra nədir, həmin o elm bayrağını daşıyır sanki. Amma əslində o insanın elmi yoxdur, onu pulla alıb. Məqsəd də nədir? Dünya malına nail olmaqsa, Allah üçün elm öyrənən ola bilərmi ki, hər hansı bir diplomun müdafiəçisi isə və ya da hər hansı bir nəzəriyyəni götürüb kimisə kirayəyib, onun elmindən istifadə edib alsın və sonra da onu özündən isbat eləsin? Əlbəttə ki, olmaz. Şeyx deyir ki, bu çox qorxuz bir şeydir. Deyir, universitetlərin açılmasında məqsəd dinin, elmin yayılmasıdır. Madəm ki, bu kimi şeylər orada tətbiq olunursa, bu heç də yaraşmaz bir şeydir və deyir, bu həqiqəti batillə dəyişməkdir. O kimi şeylərdə məqsəd həqiqətin ortaya çıxmasıdır, daha batilin yayılması deyil. Ona dedi ki, elm hər bir şeydən öncədir. Və deyir ki, eləncə insanlar var ki, deyir, magistr yaxud da doktor diplomları alıblar və hansı ki o risalədə qeyd olunan şeylər var da onun özündən sonra soruşursan cavab verə bilmir. Bəs bunu necə almışsın? Çox maraqlıdır. Və çox əcaib bir şeydir. Deyir ki, ona görə mən də deyir, insanları, tələbələrimi bu kimi şeylərdən həmişə çəkindirirəm. Deyir, insan deyir, başqasından kömək istəyə bilər. Olubsa nəyisə qavraya bilməz, başa düşə bilməz, anlaya bilməz, kömək istəyər, öyrənən. Amma ki, dairə hər şeyi ona ehtimad elə, sonra onun elmi ilə də çıx, özü doktor kimi təqdim elə, adın qabağına bir deyən D hərfi yaz ki, mən də doktoram. Belə şey olmaz. Çünki elmdə qayə nədir? Biz dünənki dərsimizdə danışdıq. Kim yadınadır? Allahı təsbih eləmək. Allahı münəzzəh eləmək daha doğrusu. Allahı münəzzəh eləmək. Allahın nöqsanlardan təmizləmək. Baxın, mələklər o zaman ki, Allah Taala Adəm Peyğəmbərimizi yaratmaq istəyir, Adəm atamızı yaratmaq istəyir. Mələklər Allaha necə müraciət edirlər ki, وَنَحْنُ نُسَبِّحُ بِحَمْدِكِ Deyir ki, biz sənin şəninə təriflər deyirik də, biz səni təsbih eləyirik də, biz səni münəzzəh eləyirik də. Ədən də, məsələn, mələklər də, onlarda olan elmlər Allah münəzzəh eləyir. Dünən oxuduğumuz ayədə də, de ki, bu mənim yolumdur, mən və mənə tabi olanlar bəsirət üzərində, yəni elmlə Allaha çağırırıq və Allah pak və müqəddəsdir. Görsən, dərhal nə gəldi? Allah pak və mən müşriklərdən deyiləm. Üzrə, inşallah bu ayədə çox danışmaq istəyirəm, çünki dünənləri bu ayənin üzərində dayandıq bir qədər. Ona görə elmdə qayə budur. Bu qayəni necə ola bilər ki, insan yalanla əldə eləsin? Necə ola bilər ki, insan burada saxtakarlıq eləsin? Və necə ola bilər ki, insan özündə olmayan bir şeyi sanır ki, onda olmuş kimi göstərsin?
ve Allah'ın münezzeh eləmək nədir? Allah'dan nöqsan sifətlərin uzaq tutmaq. Allah'dan nöqsan sifətləri mütləqən uzaq tutmaq. İkincisi, Allah'ın kəmalında, Allah'ın kamilliyindəki nöqsanı ondan uzaq tutmaq. Üçüncüsü, Allah'ı məxluqata oxşatmamaq. Allah'ı nöqsandan uzaq tutmaq bu bəlli olan bir şeydir. Allah Taala özündən bir neçə şeyləri məsələn münəzzəh edir ki, Allah Taala heç kəsə zülm edən deyil. Allah Taala özünü zülmdən mütləq münəzzəh edir. Həmçinin bəzi şeylər var ki, Allah Taala onu öz kamilliyindən də belə münəzzəh edir. Misal üçün Allah Taala güclüdür. Yorulur, yorulmur. Məsələn zəifliyi demir ya, amma o gücü onda yorulur, azalır, yox. Allah Taala yatmır. Həmçinin də mürgüləmir. Nəinki yatmır, hətta mürgüləmir. Bu qəbildən bir ayət var. Quran-ı Kərimdə Allah Taala buyurur ki: "Və laqad xalaqna səmavati vəl arda və mə beynəhuma fi sittəti əyyam və mə məssənə min lughub." Deyir ki, artıq biz göyləri və yeri və onların arasında olanları 6 gün ərzində yaratdıq və heç bir yorğunçuluq da hiss etmədik. Allah Taala yarattı, qüdrət sahibidir. Onun qüdrəti elədir ki, o kamil bir qüdrətdir. Orada yorğunçuluq belə yoxdur. Amma başqa məxluqat müəyyən işinə müəyyən qüdrət göstərir. Amma qüdrət onda kamil deyil. Yorulur. Düzdürmü? Amma lakin Allah Taala da kamildir. Və Allahı münəzzəh eləyəndə də bu şəkildə münəzzəh etmək lazımdır. Baxın, Quran-ı Kərimdə olan ayətlərin birində Allah Taala Şura surəsi 11-də buyurur ki, Leysə kəmislihi şey. Onun mislində heç bir şey yoxdur. Rum surəsi 27-də uca Allah Taala buyurur ki, Və ləhul məsəlül ələ, o misalların ən üstünüdür, ən alisidir. Nəhl surəsi 74-cü ayətdə isə Allah Taala buyurur ki, Fələ tədribu lilləhil əmsəl, heç kəsi, heç bir şeyi daha doğrusu Allahla eyni misalda tutmayın. Allahla eyni tutmayın. Və ona görə bu kimi şeylər hamısı bizə Quran-ı Kərimdə onu öyrədir ki, biz Allahın münəzzəh eləmədiyi bütün nöqsan sifətlərdən o pakdır, müqəddəsdir, ehtiyatsızdır, onun oxşarı, bərabəri yoxdur, onun mislində heç bir şey yoxdur, o məxluqatın heç birinə möhtac deyil, əksinə bütün məxluqat ona möhtacdır, o mütləqən yaradandır, özündən başqa hər bir şeyi Allah Subhanahu Taala yaratmışdır, əzəli və əbədi olan, əvvəl və axir olan, yalnız və yalnız Allah Subhanahu Taala'dır. Elmdə insanın qayəsi bu olmaq. Amma o ki qaldı ki, Allahı misal tutaraq onu tənzih eləmək, bu da kamil bir şəkildə olmalıdır. Kamil bir şəkildə. Yoxsa ki, məsələn, demək ki, Allahı məsələn, nöqsan sifətlərlə yad edib demək ki, Allah Taala belə deyil, belə deyil, mütləqən belə şey olmaz. Sanki nəyə, məsələn, necə? Məsələn, deyirsən ki, misalsın Allah kar deyil, bu tərifləmək deyil, amma deyək ki Allah eşidəndir, bu tərifdir. Allah eşidəndir, bu kamil bir sifətdir, kamil bir şəkildə Allaha nisbət olunur, həm eşitmək həm də bunun kamil bir forması. Aydındır, nedir ki məsələn deyə bilir ki, deyirsən ki bu qulunc ağacdan daha itidir, bu quluncu tərifləmək oldu. Xeyr, tərifləmək olmadı. Əksinə, o qılınc, yəni, o ki, yəni, çox zəif bir qılıncdır. Madəm ki, bu ağacla müqayisə olundursa, təbii ki, zəif bir şey. Ona görə Allah Taala bu ki, Allahla heç bir şey misal tutmayın. Allah heç bir şey, yəni, onunla yanaşı bərabər tutmayın. Allahı tənzih eləməkdə mütləq bu kimi şeylərə diqqət etmək lazımdır. Ona görə insan hər dəfə səcdəsində, rükusunda, dualarında, zikirlərində Subhanallah deyəndə bu şeyi idrak eləsin. Əsas dərsimizin qayəsi budur. İdrak eləsin ki, Allah pak və müqəddəsdir. Necə? Az öncə dediyimiz kimi. Və həmçinin də Peyğəmbər sallallahu əleyhi və səlləm bütün ibadətlərində gözünə gətirsin. Çünki bizim bütün ibadətləri öyrənən, feili olaraq, tətbiqi olaraq Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Nə buyurur Allah Rəsulü sallallahu əleyhi və səlləm? Sallu kəmə rəaytumun usalli. Məni necə namaz qılan görürsünüz, elə də namaz qılan. Başqa bir hədisdə buyurur ki, xuzu anni mənasikakum. Həccin əhkamları baxın məndən götürür. Necə eləyirəmsə siz də eləyin. Harda miqata girirəm, harda ihramı giyinirəm, harda hansı hərəkət eləyirəm, siz də onu eləyin. Və ona görə yaxşıdır ki, bütün ibadətlərdə sanki Peyğəmbər sallallahu əleyhi və səlləm görüb ondan götürülmüşsən kimi
bir hissiyatın olsun kalbinde. Ve inşallah növbəti dərsimiz artık başlayırdı, sədiqə barədə və s. bu kimi mövzular. Onu da inşallah saxlayaq növbəti görüşümüzə. Allah subhanahu taala bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabi olan qullarından etsin. Və ən doğrusunu Allah bilir. Və əxri dəvanə ənilhamdülillahi rabbil aləmin. Və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə əlihi və sahbihi əcməyin.